Hamiləliyin 37-ci həftəsindən sonra hamilələrimiz tərəfindən bizə verilən ən çox suallardan biri də doğuşum nə zaman olacaq sualıdır. Doğuşumuz 37-ci həftə ilə 42-ci həftə arasında istənilən bir gündə və saatda ola bilər və bunu nə siz, nə biz, heç bir kimsə bilmir. Bu, ani ola biləcək bir şəkildə də başlaya bilər. Adətən doğuşların əksəriyyəti, yəni 80-90% hamiləyin 38-39-cu həftəsində başlayırlar. Çox nadir hallarda isə, 5-10% hallarda isə 40-cı həftədən sonra doğuş başlama imkanı var. Əgər sizin son ay başı tarixinizə görə hamiləliyin erkən həftələrindən etibarən hamiləlik yaşınız dəqiq bilinirsə, 37-ci həftədən sonra hər an doğuş olma ehtimalını nəzərdə tutmalısınız. Çox vaxt ultrasəs müayinəsindən sonra hamilələrimizə dəqiq bir vaxt təyin edilir. Çox vaxt hamilələrimiz onu doğuş vaxtı olaraq qəbul edirlər. Lakin bu belə deyil. Ultrasəs müayinəsi zamanı sizə qeyd edilən tarix 40-cı həftənin bitimini göstərən tarixdir. Qeyd etdiyimiz kimi, o vaxta kimi əksəriyyət doğuşlar artıq bitmiş olur. Amma bu vaxtı keçirmişsiniz, artıq mütləq həkim müayinəsində olmalısınız və həkim nəzarəti altında hamiləliyin 41-ci həftəsinin bitiminə qədər, bəzən 42-ci həftəyə qədər hamiləlik müddətiniz uzadıla bilər. Bu qeyd etdiklərimiz təbii doğuşla bağlıdır. Əgər müəyyən səbəblərdən keysəriyyə əməliyyatı olunacaqsınızsa, keysəriyyə əməliyyatı üçün isə aparılacaq ən düzgün vaxt hamiləliyin 39-cu həftəsinin bitimidir.